Size arıcı vidadinin 100% təbii ve təmiz balını təklif edirik. Ekrandaki nömrə ilə əlaqə saxlayaraq əldə edə bilərsiniz. Çatdırılma pulsuzdur. Pensiya alanlara Şad Xəbər Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Sosial Müdafiə Fondu tərəfindən yanvar ayı üzrə bütün müvafiqinə təqaüd və kompensasiyaların ödənişi həyata keçirdi. Bu barədə Dövlət Sosial Müdafiə Fondu məlumat yayıb. Bildirilib ki, müvafiqinə təqaüd və kompensasiyalar müvafiq kateqoriyalardan olan şəxslərin hesablarına köçürülür. Yanvar ayı üzrə 550 min nəfərə yaxın vətəndaşa müvafiqinə təqaüd və kompensasiya ödənilir.